Bəzi insanlar elə düşünür ki, günahlardan yalnız Ramazan ayında oruçluqda çəkinmək lazımdır və başqa vaxtları bu məsələlərin sanki edilməsinin günahı azdır, müəyyən əməllərin ancaq bu oruçluqda edilə bilməz və yaxud da müəyyən məsələlər Məhərrəm aylarında müxtəlif formada icra olunur və digər vaxtlar bu məsələlərə etina göstərilmir. Bu doğru bir məsələ deyil. İslam hər zaman vacibdir, bütün zamanlarda və bütün məkanlarda. Doğrudur, Ramazan ayının digər aylardan üstünlüyü, fəziləti böyük olsa da, o eyni zamanda digər aylar üçün nümunəvi bir aydır və bu ayda sanki insanlar bir təcrübə qazanır, yeniləyirlər daha da imanlarını və o birisi aylarda ondan da daha üstün savablar qazanmaq üçün hazırlaşırlar. Heç də bu cür düşünmək lazım deyil ki, təkcə Ramazan ayında insanlar etdiyi ibadətlərə görə savab qazanırlar. Və bilirsiniz ki, Həzrət Peyğəmbərdən hədislər var ki, insan Allah rızası üçün ibadət etməlidir. Etdiyi ibadətləri cənnət qazanmaq üçün təbii ki, edə bilər. Bu da insanın bir niyyətində ola bilər. Ancaq əsl ibadət, əsl böyüklərin ibadəti, əsl möminin, təqvalıların ibadəti məhz Allahdan heç nə tələb etmədən, təmənnasız edilən Allah rızasına edilən ibadətdir. Dünya malı tələb etməkdən ötürü oruç tutan insanlar var. Hansısa probleminin həll olunması üçün, hansısa məsələlərin yoluna düşməsi üçün oruç tutan insanlar var. Müəyyən, deyək ki, ahirət dünyasında günahlarının bağışlanıb cənnətə düşmək üçün oruç tutan insanlar var. Ancaq unutmaq lazım deyil ki, Ramazan ayının orucu birbaşa Allah üçün olan oruçdur. Niyyət oruçları başqa vaxtı tutula bilər. İnsanlar müstəhəb oruçlar var, digər günlərdə oruç tuta bilərlər. Həm də ondan, məsələ ondan ibarətdir ki, Qədr gecəsi ayların içində Həzrət Peyğəmbər buyurur ki, Allah Taala Ramazanı seçdi, günlərin içində də Qədr gecəsini seçdi. Qədr gecəsi Qədr qiyməti uca gecələrdən biridir və Qədr gecələri deyil, bu sırf bir gecədir. Quran-ı Kərimin nazil olduğu gecədir, Qədr qiyməti uca və həmin gecədə məlumdur ki, edilən duaların qəbul olması haqqında Quran-ı Kərimdə dayələr var, mələklərin yerə inməsi, dünya və ahirət amillərinin, yəni o işi icra edənlərin aktivləşməsindən söhbət gedir və insanlara diqqət nəzər səma varlıqları tərəfindən daha da qətiləşdirilir və odur ki, insanların bağışlanma diləməsi və düzgün yola gəlməsi həmin Qədr gecəsində hətta bəzi mənbələrdə müqəddəratının insanların taleylərinin yenidən yazılmasının, yenidən əməl dəftərlərinə baxılmasının deyək ki, məsələlərindən söhbət gedir. Necə deyərlər, Seyyid Nigari demişkən, hər gecəni Qədir bil, hər keçəni Xıdır bil. İnsanlar hər gecəsini qədir bilməlidir, nəinki təkcə Qədr gecəsində ibadət edim, Quranı başıma qoyum və s. digər əməllər edim, ancaq insanlara yaxşılıq etməyi, sosial əlaqələri, daimi münasibətləri aradan aparım və yaxud da bunlara etinasız yanaşım, bunlar doğru deyil. Quranın və İslamın orucun mahiyyəti əslində insanların daha da bir-birinə sevgisinin, məhəbbətinin artmasından ötürüdür və ahirət dünyasına Allaha imanının daha da mükəmməlləşməsindən ötürüdür ki, bu imanın sayəsində də insanlar yer üzündə fəsad törətməsinlər. Yoxsa insan gecə səhərə kimi yatmasın, ibadət etsin, səhər də getsin, qeybət etsin. Ölmüş qardaşının ətini yemiş kimi də qeybət edən Peyğəmbər buyurur. Ölmüş ölü əti yiyən adamın da orucu qalarmı? Ona görə insanlar hər gününü, hər gecəsini qədir hesab etməlidir, hər ayını Ramazan hesab etməlidir və gördükləri hər kəsi Xıdır hesab etməlidirlər. Yəni, Xızır Peyğəmbəri görsən, necə münasibət bəsləyərsənsə, digər müsəlman qardaşını, digər insan qardaşını da gördükdə o cür münasibət bəsləməlisən.